Yazıçılıq, aşbazlıq, qirim ustası, rejissorluq və bu kimi bir çox sahəni öyrədən peşə təhsili müəssisəsi. Amma bu müəssisənin fərqli cəhəti əlilliyi olan şəxslərə bu peşə sahələrini öyrətməsidir. Bura mərkəzin keramika duluşçuluq otağıdır. Burada əlilliyi olan tələbələr gillərlə müxtəlif bəzək əşyaları hazırlamağa öyrənirlər. Nə hazırlıysan indi? Ha. Ramiz 2 aydır ki, keramika duluşçuluq peşəsini öyrənir. Qısa müddət ərzində artıq özünün də əlişləri var. Xoşun gəlir bura? Ha. Yaxşı vaxt keçirdirsən burada? Ha. Mərkəzə övladını gətirən valideynlər də razı görünür. Əvvəllər gələndə narahat idi, indi amma çox rahatdır. İçəri girirdi, bir dəqiqə dayanmırdı. İndi gəlir, oturur, cəmiyyəti görür, uşaqları. Necə hazırlaya bilir? Hazırlaya bilir, müəlliməsi kömək eləyir, ulduz hazırlayır, nə zürafə, nə boşqablar hazırlaya bilir. Artıq öyrənirlər, hazırlaya bilirlər. Hal-hazırda 2 aylıqdır kurslarımız. Biraz düzdür, bu sahə üçün 2 ay azdır. Amma gələcəkdə davam eləməyə fikrimiz var ki, bu kurslar davamlı olsun. Artıq 2 ay içində müəyyən qədər ilkin bilikləri öyrənirlər, kiçik əşyaları özləri sərbəst hazırlaya bilirlər. Otağın bu hissəsində isə həmin tələbələrin gillərlə hazırladığı müxtəlif bəzi əşyalar var. Mərkəzdə sadəcə duluşçuluğa deyil, həm də floristikaya maraq var. Nə öyrənirsən burada hazırda? Gül işləmə, floristikanı. Bir müddətdir gəlirsən bura? Deyib, bilməm, tezə heçə gəlir. Artıq özün hazırlaya bilirsən, nələr hazırlamsan? Özüm tamam hazırlaya bilmirəm, amma belə güllər hazırlayıram. Burada təhsilini bitirəndən sonra nə eləmək istəyirsən? Yəni planın nədir? İşləmək, güllərlə işləmək, satmaq. Bağlamaq. Sentyabrda tədrisin başlandığından buradayım, floristika, yəni peşə məktəbinə müraciət elədim, floristika qrupuna qəbul oldum. Tədrisin başlanğıcından buradayım. Artıq özün sərbəst hazırlaya bilirsən? Tam şəkildə sərbəst yox. Uşaqlara baxaraq, sonra Nadirə müəllimimizin yəni köməyi ilə baxaraq çalışıram, öyrənməyə çalışıram. Floristika qruplarında təhsilin müddəti bir ildir. Burada buketlərin yığılması, təbii güllərin, süni güllərdən kompozisiyaların işlənməsini tələbələrə izah edirik. Gündəlik buketlər təbii süni güllərdən istifadə edirik. Birinci yarım ilə qədər uşaqlara daha da öyrədirik. Birinci yarım ildən sonra təkmilləşirlər. Mərkəzdə tələbələrə həm də televiziya sahəsi ilə bağlı peşələr öyrədilir. Amin rejissorluq sənətinə yiyələnmək üçün mərkəzə gələnlərdəndir. Televiziya sahəsinə marağım olduğundan buradayam deyir. Burada mən işıq öyrənirəm, arxa fon işıqlarını öyrənirik biz, səs öyrənirik bundan yanaşı. Buranı bitirdikdən sonra televiziyaların birində və yaxud da hansısa bir media qurumunda rejissor olaraq işə başlamaq istəyirəm. Mərkəzin direktoru deyir ki, fəaliyyət müddətində 120-yə yaxın əlilliyi olan şəxs bu kurslarda təhsil alıb. Biz əlilliyi olan şəxslərin həm də kursları bitirəndən sonra onları sertifikatla təmin edirik və işlərin təminatına da dəstək olmaq üçün işə götürənlə daimə əlaqədəyik ki, onların bəziləri artıq müəyyən işlərlə də təmin olunub, işləyirlər artıq. Bakı Peşə Təhsil Mərkəzində sağlamlıq imkanları məhdud insanlar üçün həm aylıq kurslar, həm də 1 və 2 illik təhsil pillələri mövcuddur. Peşə sahələrinə seçim isə könüllü aparılır. Burada fəaliyyət göstərən müəllimlərin hər biri inklüziv təhsil metodlarını öyrənmək, həmin tələbələrlə peşəkar məşğul ola bilmək üçün xüsusi kurslardan keçiblər. Lamiyə Xəqani qızı Xəyyam Kərimli, ARB Xəbər.